Aran regional klinikada hər növ Doppler müayinələri aparılır. Xüsusən sizə hamiləlik Dopplerindən başqa periferik Doppler haqqında məlumat vermək istəyirəm. Ən çox da hamilələrin hamiləlik vaxtı aşağı ətraf venaların varikoz genişlənməsi daha çox rast gəlinir. Ona görə də onların Doppler müayinəsindən keçməsi daha məsləhətdir. Çünki tromb risklidir. Həm də onların özünün doğuş etməsi üçün, yaxud keysəriyyə olunması üçün o müayinənin keçirməsinin aparılması mütləqdir. Əks halda doğuş vaxtı fəsadlar yarada bilər. Ona görə də ginekoloqlar və damar cərrahları bizim protokolun cavabına əsasən öz rəylərini bildirirlər. Pasiyent özü doğa bilər, yoxsa keysəriyyə əməliyyatına getməlidir.